Novosti Gəncə Ceyhun Əliyev. Siz bizim azarkeşlər barəsində dediniz, fanatlar barəsində ki, onlar oyunculara təzyiq edir. Siz elə gəlmirmi ki, yeganə kəpəz klubun azarkeşləridir ki, komandasını həm 6 məğlubiyyətdən sonra bugün də dəstəkləyirdi, ancaq 2 top buraxandan sonra artıq məcburiyyət qarşısında qaldı və komandanın oyunu getmədiyinə görə məcburiyyət qarşısında istifa tələb elədi. Bu bir. İkinci sualım belə olacaqdı. Kəpəz azarkeşləri fanatları artıq bu baş məşqçilərin, yəni siz təzə gəlibsiz, sizdən öncəkilərdə növbətçi sözlər deyirlər hər zaman danışanda. Məsələn, Arazdan sonra siz dediniz ki, komandanı gərginlikdə saxladıq. Bizə gərginlik lazım deyil kəpəz azarkeşlərinə, bizə qələbə lazımdır. İndi siz bu komandanı hansı müddətə görürsünüz bir baş məşqçi kimi? Yaxın vaxtlarda 3 oynamı, 5 oynamı siz istədiyiniz komanda formalaşacaqdır. Sağ olun. Sözün açığı çox yorğunam. 2 dənə sual verir, doğrudan da o 2 sualınıza birdən cavab verir əslində qalanda. Bugün Kəpəz Azərin deyil, Kəpəz sizindir. Kəpəz mən də burada bir məşqçi kimi nəsə ortaya qoymaq istəyirəm. Yəni uduzulan, döyülən futbolçu da mənimdir. Bugün mən futbolçularımın daim arxasındayam. Biz də arxasındayıq. Yəni, bu günlərin fikirləşmək lazımdır ki, siz necə dəstək olacaqsınız bu işə, mən necə dəstək olacağım bu işə və kimlərin bu qələbələrdə, gələcək qələbələrdə bir tövbəsi olacaq. Yəni, çıxış yolu əgər hər hansı bir futbolçunu söyməkdirsə, amma sabah yenə bu futbolçu oynayacaq. Yəni, o futbolçu yenə təzikdə oynayacaq. Deyəcək ki, mən yenə səhv eləsəm, yenə məni orada söyəyəcəklər. Onda elə belə çıxır ki, söyək, elə uçurma ataq hər şeyi. Amma elə deyil, biz çıxış yolu tapmalıyıq, yaxşı bir çıxış yolu tapmalıyıq. Çıxış yolu da ondan ibarətdir ki, kimisə daha çox təzikdə saxlamaq. Çıxış yolu ondan ibarətdir ki, dəstəkləmək, dayaq durmaq və işimizin nədən ibarət olduğunu bilmək. Yəni, bugünləri mən bugün söylən futbolçumu, yəni qıraqdan təzyiqdə saxlanan futbolçunu dəstəkləyib bir oyunu udmaq istəyirəmsə, onda qıraqdan ona təzyiq göstərdirən bir azarkeş mi olsun, bir hansı bir sıralı vətəndaş mı olsun, onu da düz eləyir, belə çıxır. Əlbəttə ki, yox. Bugün mən, bugün bura gəldiyimiz işləri, komandanı bu situasiyadan çıxardım. Onda elə hamı qışqırsın futbolçusuna, hamı təzyiqə geçsin. Bu çıxış yolu nədən ibarətdir? Yəni, mağlub olmanın səbəbi təzyiqlərdir, mən belə başa düşdüm. Biz 80%-i birdən dəyişə biləcəyik bugünkü gündə. Dəyişə biləcəksə, gəlin dəyişək. Yeni futbolçular gətirək, təzidən bir səhif açaq. Amma elə deyil, bugün bizim əlimizdə olan budur. Biz bunlardan yararlanmalıq, biz bunları ayağa qaldırmalıq, biz bunları o... Məsələn, jurnalist qardaşımızın dediyi kimi 2-3 pas, xeyr, mənim futbolçularım yaxşı futbolçulardır. Mən də futbolçularımın səhv də mənimdir, bunun düzü də mənimdir. Çünki mən bugün Kəpəzdəyəmsə, o futbolçu mənimdir. Mən də bugünləri, mən filan kəs düz eləmirsən, filan kəs sən səhv elədin, ilkin bugün səhv elədin, ilkin bugün səhv elədin. O deməkdir ki, o futbolçular silə yaptaq, yaxşı kimi oynadacaq yerində. Aydın da, Azər məhəm, ikinci sualımı başa düşdüm. Biz birləşməliyik, biz əgər Kəpəzliyi, Kəpəzi sevən adamlar varsa, qardaş, çıxış yolu axtarmalıyıq və bu günləri hər şeyi qoymaq qırağa lazımdır. Mən futbolçularımın arxasındayım, mən bugün futbolçularımın yanındayım ki, o futbolçularımı mən qələbələri qazanmaq istəyirəm. Kim mənə dəstək olacaqsa, çox sağ olsun, dəstək olmayana qarşı, belə deyim də, Kəpəz olaraq mübarizə aparacaq. Kəpəz komandası bu meydansada səhvlər elədi, bəli, amma düz oynarımız da olacaq. İnşallah, siz nə qədər vaxta görürsünüz? Cavab vermədi suala. Siz peşəkar məşqçisiniz, siz bilirsiniz ki, 5 oyna, 3 oyna bu komanda formalaşacaqdır. Proqnoz vermək bizlik deyil. Aydındır. Yəni, bu günləri siz dəstək, biz dəstək olacaqsa daha tez olacaq. Əgər dəstəyimiz az olacaqsa, əlbəttə ki, heç nə olan deyil. Bugün dəstək olmaq lazımdır, amma biz futbolçuları orada, belə deyim də, alçaladırıq. Məğlubiyyəti necə dəstək verək biz?
Bax, onun adı nədir? Məğlubiyyətin adı məğlubiyyət. Ona necə dəstək verir? 6 turdu dəstək veririk. 7-ci turda da məğlubiyyət. Bunun bir sonu olacaqdırmı?